Soyuq qış gecəsinin əksində uzanan itin nəfəsi dərin bir şeir danışır. Bədənindəki yara izləri gecənin qaranlığına qarışır. Göylərə qalxır, ağır pəyə bürünmüş heyvanın ruhunu titrədir bəşər. Ayağının altında gəzən qarışqa dostunun halına yanar yenə. Gecenin derinliğinde iten uşağın qəlbi donan itin ümid limanıdır bəlkə bir cüt qanat. Yavaş yavaş süzüldü yeryüzüne, it kanadı alıp yattı uşağın elinde. Uşaq ruhundan bir paltar tikib isti nefesini verdi paltara. Bir basa addım attım yeridi, özünü giydi itin sessiz dünyasına. İtin yuxusunda Tanrı bir dəstə gül verir uşağa. İdraq nəfəsi yayıldıqca yerə eser semanın perdeleri. Göğün renkli gözyaşı düştükçe gözlerine, o da yavaş yavaş daldı yuxuya. Tanrı'nın ona verdiği güllere bürünüp uçtu cennet dünyasına. Ay soğurdu uşağı göğün derinliğine, yattığı yerde güller doldu. İtin aktarış